münasibətimdə heç vaxt manipulyasiyaya məruz qalmamışam və ya qalmıram deyənlər üçün manipulyasiya testi. Görək sən həqiqətən münasibətində manipulyasiyaya məruz qalırsan yoxsa yox. İndi sadalayacağım hər bir manipulyasiya cümləsi üçün bir barmağını qatla. Əgər bu cümlələrdən birinə rast gəlmisənsə. Birincisi, həqiqi sənin problemlərin var. Yəni bu cümlə ilə sənə özünü günahkar hiss etdirməyə çalışır. İkincisi, belə bir şey olmayıb, sən sadəcə beynində qurursan. Səni özündən şübhə etməyə vadar edir. Üçüncüsü, elə qalsa səni sevməsəydim, nöqtə. Cəhənnəmə də yolum var. Onu eləyərdim. Dördüncüsü, məni sevmirsən elə, mənə güvənmirsən elə. Möhtəşəm manipulyasiya. Yeməzlər. Beşincisi, ən populyarlarından biri, məni sevsəydin edərdin və ya məni sevirsənsə et. Avucunun içindəsin. Əlindəsən, ovucundasan. Altıncısı, sən təmiz dəli olmursan, nə danışdığını fərqindəsən, özün heç öz danışdığını eşidirsən. Yeddincisi, bu müzakirəsiz bir şəkildə ən populyar manipulyasiya cümləsidir. Özün bilərsən. Birbaşa olaraq səni günahkar hiss etdirməyə çalışır, bütün məsuliyyəti, bütün cavabdehliyi sən üstünə yıxır və sən nə edəcəyini artıq bilmirsən və manipulyasiya olunursan. Mən də yaxşı, sən bu 7 cümlədən neçəsinə rast gəlmirsən?